Birinci Qarabağ müharibəsinin iştirakçısı, Gedəbəy rayonunun sabiq icra başçısı, AXCP üzvü Salih Rüstəmli artıq 9 gündür ki, aclıq aksiyası keçirir. Bugün vəkili Bəhruz Bayramov, ailə üzvləri və Ombudsman apartmanının əməkdaşları Pentensiyar Xidmətin müalicə müəssisəsində Salih Rüstəmli ilə görüşüblər. Ailə üzvləri və yaxınlarının təkidinə rəğmən Salih Rüstəmli aclığa davam etməkdədir. Bir şeyə rahatsız ala bildiyor, iğne vurmağı qoymur bu vitaminin istifadə. Həkimlər dedi ki, komya düşə bilər, iğne vurulmalıdır. Razılaşdıq onu, iğne vurulur. Hamısı da mat aparatından da gəlir, sağ olsun, hər gün gəlir, nəticə hələ ki, yəni dayanırmadı, razılaşmadı artık dayanırmadı. 16-sına kimi də bəs onda yanaşı xəstəliklər var mı? Sizi narahat edən nədir əsasən? Məndə altı vəzində onun problemi var olmana. Deyir o mənim problemdir. Mən ölümü gözüm qabağına almışam. Zor xəstə, mədəm ağrıdır, böyrüm ağrıdır. Baş... Biraz o şeylər bizi narahat edir. Həkimlər dedi ki, komiyə düşə bilər. Əgər vitaminlərdən istifadə edilməsi imtina eləmişdi. Onu razı saldıq, dedim, yaxşı vursunlar. Dedi, içərdə yəqin onu vitaminlə istifadə edəcək. Hələ ki, qaldıdır. 16-sını söhbətini elədi ki, sonuç qurajlığa keçməsin. Ona da dəqiq söz vermədi. Çalışıcı 16-sına kimi gələ razı saldı. Osman aparatının rəhbəri sağ olsun. Təşəkkür edirəm. Yəni, bir gün də gəlmişdi, artıq ikinci dəfədir, həkim də gətirirlər. Onlar da yeni fikirdə oldu ki, böyük problemlər ola bilər. Qurarcıda keçsə, ümumiyyətlə, komiya düşə bilər və sonra onu həyata qaytarmaq çox çətin olar. Hələlik... Yəni, onlar həkimi digər yerdən gətirmişdir? Xeyr, özlərinin həkimi idi. Həmi əməkdaşı da, həm də ixtisasçı həkimdir. Onlar da bir günlərə gəlmişdi. Təşəkkür edirəm. Yəni, sonra şərait yaratdılar, qardaşları görüşdü. Onlar da tələb elədi, xahiş elədilər ki, arzını dayanırsın. Hələ ki, davam eləyib, bir dənə yeganə sevindirici, yəni ümit verici hadisə oldu ki, B12 iynəsi vurulmalıdır. Çünki adam 9 gündə artıq arzdır, yalnız sudan cüz istifadə edir. Həkimlərin də dediyinə görə sonra komiya sala bilər. Yəni, beyin fəaliyyətini dayandıra bilər. Bir dənə onun vurulmasına razı oldu. Onu davam eləyəcəkdir. Biz də çalışırıq ki, arzını dayanmışsın. Ümumi vəziyyəti necə qiymətləndirirsiniz? Ümumi vəziyyəti yaxşı qiymətləndirir. Halsızdır. Böyük faciələrə gətirib, son nəticədə faciəyə gətirib çıxardırlar. Başa düşürəm, indi qanunu qüvvəyə minmiş hökum var. Biz qanunsuz hesab eləsəkdir. O adam 3 il, 6 aydır cəza çəkir. Yəni, buna dövlət dönəndə müraciət elədik. Əvvəllər dövlət... də belə bir, yəni xüsusi Əfəran sərəncamları olub, Lapşinə qarşı, o da digər ölkə vətəndaşı idi. Eləcə də Salih Rüstəmli də digər ölkə vətəndaşı idi, yəni Rusiya vətəndaşıdır. Sonradan prokurorun protestləri olub müəyyən adamlara qarşı, azarlığa bıraqlıq. Yəni, bu halların baş verməsinə inanırsın mı? Hələ ki, indiyə kimi inanmıram. İnanmıram ki, tezliklə hər hansı bir addım atılara və yaxud da əfvərman inan, və yaxud da tezliklə şəxsdə Salih Rüstəmovda ölməzdir. Azıza başlayıb. Qurarcıda geçsə, ümumiyyətlə, faciə sonluqdan sonluğu olmaq qaçılmazdır. Özünə də burada içəridə deyib, həkimlər deyib ki, sən qurajla başlasan 2 gün, 3 gün dözərsən. Həm də... Tücrübədən tamam düşürdür. Ombudsman aparatının əməkdaşı da, ixtisasçı həkimdir, Əflatun müəllim. O da qeyd elədi ki, yəni, ixtisasçı həkim əməkdaş olmasına baxmayaraq, ixtisasçı həkimdir, o da bizim fikrinə razılaşdı.